Aziz yoldaşlar, yoldaşlı dostlar, bugün Azərbaycan Respublikasının silahlı qüvvələrin ağır baş komandanın hamımızın qardaşı, çox hörmətli ulu öndərimizin varisi İlham Əliyevin dəmir yumruğu sayəsində 161 ömrünü həbs etdik. Çox sərt kəsmələr olub Elmar Əliyevin himayəsində təlim keçən ulu şəxsiyyətlərimizin içərisində Han Mehmet Babası'na tam orta mektabın pedagogik kabiliyetlerine görüş getirdik. İlk önce onu size çatırım ki Elman Mehmet'in Uğurlar Heydar Aliyev'in vasiyetlerine sadık ve sallakette hizmet eden komandörlerimizin en ağır gönder insanlarından biridir. Ve ben ilk önce size deyim ki ben Lassan Lassan'danım. Önüm 26 yıl mektep direktörü olmuşam. Lassan Lassan'da Uğurlar'ımızda partiyasının ilk yaratısı ben olmuşam. Azerbaycan Elman'da Rehmet Şenol. Abbas Mevim'e böyük hizmetler olup Faruk Mehmet Mevim Korku Mekanı'nda bugün ben çok ürəklə deyə bilərəm ki, General Mahir Fərhudarov, Hikmət Mirzəyevin onun sonrasında çok büyük ümumiyyətli sərkərdələrimizin hizmetini ben çok ürəklə deyərəm ki, onlar adları çəkin başta komandörümüz Elmar Məmmədov, onların hamısı ürəklərimizin bəxtəsindən yəni gəlin, sadiq təbəqətli hizmetimizdir. Ben şehitlerimizin karşısında başlayayım. Şehitlerimizin analarının, babalarının eğer kanımdan kanına durup işte kanı kurtarana kadar. Onlar kestlerimizin kılmanları bilmek bu günde hazır. Ağabeyizlerim Yılmaz Hanım. Hemşe silahlı kurmalarımızın ağır başkanlarımızın karşısında bütün yalı, bütün kurmalı gömletimizin yanında sari serbestli bir hizmeti gibi sizin silahlarından mütevbir çeşitli. Vaktimiz yoklarımın şahit anlamadı. Hatta başka düşmemiş. Ülkelerimizin, babalarımızın yolundan can ve kulak noktasında yürüyordu. Hamdülü başkanım. Hükümetimizde Ayşe Hulamay'a eş olsun Elmar Mehmetov'a. Çok soğuk teşekkür ederim. Soğuk, soğuk. Bir nasıl bir anı hakkınızdır. Burada geydenim ki, atam da şahidi, onun da şeyleri yer alıp, laçınlılarını okuyarsınız. Çok amirli. Teşekkür ve minnettarım. Bir şey de demeliyiz ki, taşaydı ana kaşkını köprüsü götürür. Devletimizi ne elde ettiğimiz yollar varsa hem Heydar Aliyev'in sayesinde, Cenab-ı Prezidentimizin de komandörlerimizin, ne oğullarımız varsa oğullarımızın fasiyetinden yer gelen sadık serbestlik hizmetine göre tamamı seçtiler, onu güzel keşfiyatçı, bəzi məlumatları hələ birinci Qarabağ döyüşləri zamanı çatdıran xəfxəfli xiyabanda dəfn olunan hamımızın ziyaret ibadet yerimizə çevrilən İbrahimov Teymurun bacısı buradadır. Sözü belə yazsın əməlimə. Hamımızı salamlayıram. Buradan hamımızı salamlayıram. Mən İbrahim Teymur Paşa oğlunun bacısı. Burada iştirak etdiyimə görə çox fəxrliyəm sizin qarşımda. Mənim qardaşım Rəsul Kəşfiyyatçı olub tanıdığım illərdən. Onun yəni onun etdiyi kəşfiyyatda etdiyi böyük uğurlar nəticəsində 24 yaşında ulu öndərimiz Heydər Əliyev ona kapital nisbəsi vermişdi. Onun çəkdiyi video var. Bizim vətənimizə böyük töhfələr verdi, yəni böyük sirlər açdı. Mən onunla fəxr edirəm. Burada bizim iştirakımız, bizim kəndimizin şəhidi Hamid Məmmədov adına daşıdığı Qaradonov kənd bir sayı tam orta məktəbinin müəllimləridir. Mən burada iştirak edə bilməyən müəllimlər adından da, öz adımdan da sizə çox sağ ol deyirəm.
Yani sizin cesurluğunuzu, bütün Azerbaycan ordusunun, zəfər ordusunun cesurluğu karşısında baş əyirəm. Şehitlerimizin karşısında baş əyirəm. Şehit analarına buradan tövbəm budur ki, mərd olun, bərk olun, dik durun. Sizin evladlarınız canlarını bu torpaq uğrunda verdiler ki, gəlir məslimiz xoş bir alan həyat tutsun. Azərbaycanımız itirdiğimiz torpaqlarımızı bərpa edir. Qaytaraq, yəni orada şəhid olan bütün şəhidlərimizi, hətta canlarını fəda edən şəhidlərimiz və orada həlak olan insanlarımızın qanını yerdə qoymadılar. Alnımızda olan o ləkəni sildilər. Və biz indi fəxr eləməliyik ki, bizim evladlarımız, qardaşlarımız canlarını fəda etdilər və biz onlarla fəxr eləməliyik. Mən bütün şəhidləri oradan Allah rəhmət eləsin deyirəm. Qazilərimizə can sağlığı arzulayıram. Və bütün bu orduya, zəfər ordusuna hamısına can sağlığı arzulayıram. Bir də müharibə olmasın, canlar getməsin, şəhidlər olmasın, torpağımız firavan olsun. Mən yenə də sizə minnətdarlığımı bildirirəm bir şəhid bacısı kimi və bir direktor müavini kimi. Çox sağ olun. Çox sağ olun, adını məktəbimiz daşıyır. Bu məsuliyyəti bilinçli, şəhid adı daşıyan məktəbin müəlliməsi olmaq, şagirdlərə vətənpərvərlik sevgisini aşılamaq elə də asan deyil. Çox məsuliyyətli bir işdir. O şəhid haqqında danışıram ki, qapılarındakı tut ağacını göstərib, o tut ağacının altında toy mağarını qurduracaq. Amma qurdura bilmədi. O tut ağacının altında onun yas mağarı quruldu. Mən deyərəm, o tut ağacının adını qoymuşam, ağlayan tut ağacı. Yaxın günlərdə də bu haqda bir məqalə yazacağım. Beləliklə sözü verdiyim Hamlet Məmmədovun bibisi, anası əvəzi Təranə Məmmədovaya. Buyur Təranə xanım. Salam deyirəm. Təşkil edənlərə öz təşəkkürümü bildirirəm. Hərbiçilərimizi salamlayıram. Allah onları qorusun. Allah onların analarını gözü qorusu versin. Heç birinin başından bürtük əsliyi olmasın. Biz analar kimi, keç vaxt onların anaları ağlamasın. Mən fəxr edirəm ki, mən Hamletin həm anasıyam, həm bibisiyəm. Çıxdım onun balacalarını, mən öldüm, mən saxlamışam. Oğlumla qürur durmam. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəhidlər, qazilər bizim şəhidlərin əmanətidir bizə. Allah qazilərimizə can sağlığı versin. İnanın ki, danışadım və mən fəxr edirəm ki, mən həm bir şəhidim, həm ana olmuşam, həm bir qədə olmuşam. Fəxr edirəm ki, mən bir evladım var. Bəli, Xəzəqin mənim düz buyurdu. O, özü Çexoslovakiyada hərbi xidmətini başa vurmuşdu. Xocalı alınanda o gəldi, dedi, bibi, dedi, Ayca, dedi, mən gedirəm. Çünki bizim qız gəlinlərimiz yürürsündür. Özü öz köylüyünə 92-ci ildə o köylü olaraq getdi. Sonra qayıtdı komandirinə, Allah onun komandirinə də rəhmət eləsin. Gəldi qapımızda bir kitabatı var idi. Dedi, bibi, sizin Ayca. Dedim, mən inşallah gedim müharibiyə, sağ salamat gəlim. Bu tut ağacının altında mən toymadan qurasam. Mən balama toymalar yox, orada yasmalar quruldu. İnan ki, o tut ağacı o qədər əziz deyirəm, o qədər öz balam kimi onu bağrıma basıram. Bu 44 günlük müharibədə həmən tut ağacı qəlbə yarası aldı iki yerdən. Qəlbə gəldi düşdü həyətimizə, iki yerdən qəlbə yarası aldı. Mən təxil edirəm ki, mənim belə bir evladım var. Hər birinizə təşəkkür edirəm. Allah yenə diləyirəm, hər içilərinizi qorusun. Allah sizləri qorusun, oğul. Allah heç birinizə valideynlərinə evladları qismət eləməsin. Sağ salamat gedin. Mən yenə diləyirəm, təxil edirəm ki, mən elə bir oğulun anasıyam.
Şəhidləri ağlamayın, cənnətinə yağmur yağacaq bugün. İndi isə söz Əli Yedimir ağa, şəhidin ailəsi, şəhid ailəsinin ali üzvlərinə burada var. Dəvət edirəm. Əvvəla hamımız salamlayıram, hamımızı xoş gördük. Bugün mən bura gəlməyəm, həqiqətən çox həyəcan keçirdim. Elə çəri girəndə də çasta girəndə çox pis oldum. Elə bildim ki, Mürağanı bugün and içməsi görürdü. Gözüm uşaqların hamısı bir için geldi ki, bəlkə Mürağanı buralarda görəcəyim. Amma təəssüf ki, o olmadı. İki bacının bir qardaşı, evin bir uşağı. Mirağa 2018-ci ildə hərbi xidmətə çağırıldı. Orada gözəl saldat oldu. Öz rəğbətini qazandı bütün heyət. Böyüklər içində təfləməyən əskərini bitirdi. 4 ay idi gəldi. Könüllü olaraq hərbi çağırışa bağlı müharibiyə yazıldı Mirağa. 21 sentyabrda Mirağa təlimlərdə oldu, mənim xəbərim olmadan. Çünki mən Mirağıya çox bağlıydım, onun həddindən artıq çox istəyirdim. Həyatım onunla bağlıydı, elə bir ki, aldığım hava, nəfəs olsun Mirağı. İndi çox çətindir mənim üçün Mirağının haqqında danışıram, amma bəzələ danışıram ki, mənim yerə bir evladım var. Mirağa öz köylünü olaraq kəşfiyyətə yazıldı, baş kəşfiyyatçı oldu. İki qılçasının qəlbə yarası alaraq döyüşə təzədəndən atıldı, döyüşdü. Belində onun sürüşməsi var idi, belə xəstə idi. Ona baxmayaraq, Mirağa 12-17 km sürünə-sürünə bizim düşmənlər tərəfə keçərək mühüm məlumatlar əldə edib geri qayıtdı. Onun bir sözü var. Uşaqlara deyirdi ki, mən bu bayan siz ailələrisiniz, heç vaxt icazə vermərəm ki. Siz irəli gedin, irəli özüm gedin, özüm döyüşdür. Çünki mənim arxada gözləyənim yoxdur, siz ailəsizdir, ailəniz, uşaqlarınızdır. O heç vaxt anasını düşünmədi, özü bilirdi ki, mən onu atamdan, anana hər bir şeydə çox istəyirdim. Mirağa yerə qeyrətlidir, o döyüşə girdi, qəhrəmanlıq göstərdi. Bir qədər uşaqlar xilas elədi. Yenə də Mirağa iki qılçasını qəlbə alaraq döyüşə girdi. Qəhrəmancasına şəhid oldu. İki yerindən, boğazından, qaraciyyə tərəfindən, sinabiyyə görəsinə gələrək Mirağa gülə görə. Nə görmədim, oğlumu gələndə də görmədim. Atası gördü, deyə görə görə şəhid olmuşdu Mirağa. Deyə mən səni göndəri Alcabədə qoşuqdanı vermeyeyim. Mən döyüşürüm, çünki mənim qardaşlarım, yaralı qardaşlarım var. İrəyədə torpağımı düşünən altında. Mirağa yedə şəhid olmadı, oğlumun buyurun, özü biraz çətindir. Onun üçün özə bilmirəm, gecəm gündüz cəhənnəmə çevirilirdim. Mən Allah'dan bir oğlum, bu mədəsi gözəl. Yola verir Allah'tan onun yanına getməsini istəyirəm. Çünki artıq həyat mənim üçün cəhənnəmə çevirilir. Çox sağ olun. Şəhid analarım, mənim üçün səbir diləyirəm. Balalarımızın da hamısını alnından gözlərimdən öpürəm. Çox sağ olun. Əvvəla mən bütün şəhidlərə çox rəhmət edirəm, qazilərə can sağlığı. Mən Mirağa Əliyevin atasıyam, mənim özümdə birinci müharibədə qalmış bu qədərləri həbs edəm, xidmət eləmişim, özümdə Qarabağ etsəm. Allah ağır başqanlarından canı sağ eləsin, əsgərlərimizin canı sağ eləsin. Ona görə ki, bizim üçün bu şəraiti yaradır. O vaxt bizdə belə şərait yox idi. Bizim səngərimiz malın təhəsi, yerdən qazdığım malın təhəsi. Yəni, mən maddi və imadı ki, bizdə o qirəzdə çıxmasın, atalar deyil, 33-də birinci müharibə baba, 41-45-də
ikinci müharibədə ata, nəvə, üçüncü müharibədə oğul şəhid olur. Düzdür, mənim oğlum 600 uşağın içindən çıxıb qabağa deyib, atam baş keşfiyyət olur, mən də baş keşfiyyət edirəm. Bunun şəhidləri çox olur. Hamının şəhidləri, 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 əsgərləri şəhidləri. Amma yerlerim bu şekilde. Allah size can sağlığı versin, aziz askerler. Siz ki bu teşebbüsü yaradığından da can sağlığı gelip yine teşebbüsler yaradığından için şehit aileler, gaziler, askerler her bir işten marifansın, her bir işten ayrı olsun. Ona göre ki Azerbaycan parçalanmaz devleti. Çok sağ olun, çok da var olun. Dünyanın en uca zirvesi şehitlik zirvesidir. Soruşdular ki, bəs dünyanın en büyük okyanı hansıdır? Deyərdim şehit ailelerinin, şehit analarının, şehit evlatlarının, bacılarının töktüğü göz yaşıdır. Okyandan çoxdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İndi isə sözü Korrupsiya və Qanun İctimai Siyasi Hüquqlarını qəzetinin əməkdaşı, televiziya aparıcısı Amin Hacıyevə söz verək, öz sözlərini sizlərlə bölüşsün. Buyurun, hoş gəlmişsiniz. Çox sağ olun. Əvvəlcə mən bütün tədbir iştirakçılarını salamlayıram. Və bu tədbirin təşkilatçısı Əntiqə Zalqəddin Qızıyev təşəkkür edəcəm. Deyilə vətənpərlər mövzuda böyük bir tədbir təşkil edir. Bugün mənim Azərbaycan xalqı bütün dünyada öz zəfər bayramı qeyd edir. Yəni bütün dünya azərbaycanlıları. Bizim bu zəfərə, bu qalibiyyətə çatmağımızda birinci növbədə təşəkkür Ali Başkomandanımız İlham Heydərov Əliyevə düşür. Çünki bugün igid Azərbaycan övladlarının yetişməsində onun verdiyi göstərişlər, onun verdiyi tapşırıqlar, onun daima nəzarətdə saxladığı döyüş texnikalarına, yiyələnmə bazarına, yiyələnmə üsulları və həmçinin, əlbəttə ki, bu tapşırıqlar hamısı Azərbaycan əskərində cəmləşdi. Bizim müqəddəs döyüşümüzdə, müqəddəs Qarabağ vuruşmamızda vətən övladları öz vətən torpağına əyinə geyinib, öz qanı ilə bu vətənin torpağını, bu vətənin tarixini yazdı. Bəli, həmin gün bizim qeyrət günümüz idi. Biz həmin günün milli mənliyimizi, milli qeyrətimizi, milli qürurumuzu qazandıq. Bəli, şəhidlərimizin sayəsində, vətən övladlarımızın sayəsində biz nə qədər şəhidlərimizə, onları boya başa çatdıran valideynlərə, ailələrə təşəkkür eləsək, yenə də azdır. Dünya qurulduqca insanlar gələcək, gedəcək və şəhidlər heç vaxt ona olmayacaq. Deyil, palıd ağacının əzəməti palıd meşəsində bilinməz. Azərbaycan palıdı çox əzəmətli, çox qürurlu qalqdır. Dünya televiziyalarında, Azərbaycan əskərindən reportaj hazırlananda yarası qanıya-qanıya, qanı axa-axa Azərbaycan əskəri düşmən üzərində gedir deyəndə təəccübləndir. Çünki bilirsiniz deyə təəccübləndir. Ali Baş Komandanı, Ulu Öndər Heydər Əliyev olan, səhətində yaranan problemə baxmayaraq, Naxçıvanski müdavimlərinin qarşısına yenidən dönən fikrini tamamlayan böyük bir şəxsiyyətin Qoyun əskərləri də qədər olmalı idi. Niyə də niyə bunlar təəccüblənirdi? Qoyun, Azərbaycan xalqı daima keşməkeşli yollar keçir. Daima vətən övladları bu torpaq üzərində qanlar axıdır. Lakin bu dövlətin, bu ölkənin qurucusu, bu ölkənin memarı, Ulu Öndər Heydər Əliyev bu ölkənin təmərini mərd övladların qanı ilə mərd iqid övladların canı ilə qazandı. Ona görə də bizim dövlətimizi yıxmaq üçün, bizim ordumuzu, bizim xalqımızı məhv etmək üçün birinci, ən son Azərbaycan əskərinə qədər məhv etmək lazımdır. Çünki bizim damarlarımızdan türk qan axır.
yadınızda saxlayın. Bütün dünya bunu bilir və biz de bunu bilməliyik ki, sonra bir Türk əskəri qalsa, o yenə də öz ordusunu qurub, düşməndən öz qısasını alacaq. Yaşasın Azərbaycan ordusu, yaşasın Ali Baş Komandan, yaşasın sizin kimi dəyərli Elvan Məlim, vətən oğulları. Qarşınızda baş əyirəm, hər birinizin qarşınızda baş əyirəm. Bu günlərin bu fəxarəti, bu gururu bizə yaşatdığınız üçün çox təşəkkürümü bildirirəm. Və mən hər şeydən öncə qazilərimizə can sağlığı arz edirəm. Allah onlara şəfa versin. Yadınızda saxlayın şəhid anaları, şəhid ataları. İllər ötüb gəlinələr dolaşsa da şəhidlərimiz heç zaman unutulmayacaq. Onlar daima hörmət və ehtiramla yad olacaqdır. Bir daha hər birinizə dərin təşəkkürümü bildirirəm. Yalnız bir şey də sizin diqqətinizə çatdırmaq istəyirəm. Şuşada Xanım Ümrün Festivalı keçirildi. Həmin vaxtı Xudayar Mübarizə, digər şəhidlərimizin ruhu bir-birinə. Baxın, bu şənlik bizim sayəmizdədir. Baxın, bizim sayəmizdə bugün Azərbaycan xalqı bayram eləyir. Biz olmasaydık, bizim qanımız bu torpaya qarışıb vətən olmasaydı. Deyil, bu körpələr, bu fidanlar, bu ahıllar, bu qocalar belə sevinərdimi? Onların sayəsində biz o şadlığımızı duruyoruz. Onların sayəsində sevinirik. Biz yasa bakanlığı, biz sevinəndə onların ruhu şad olur. Əziz şəhid anaları, siz əziz şəhid ataları, siz sevindiksə şəhidlərimizin ruhu şad olur. Onda sizin evladınız deyil, bak bugün bizim evlanlar. Mən ona görə şəhid olmamışam ki adam yazsa qalsın. Mən ona görə şəhid olmamışam ki adam yazsa qalsın. Mən ona görə şəhid olmuşam ki xalqın qızaları görsün, xalqın şey yaşasın da, xalqın daima firavan olsun. Her birinizi okuram, her birinizi bağırma basıram. Çok sağ olun. Şehitler de hamısı bizim için əzizdir. Sizin gözleriniz şehitlerin şehitlik məqamına ali zirve uzaldığını görür. Hansı bir şehidin yaralı vəziyyətdə qucağınızda daşımışsınız. Bir saatdən fərqlənir. Şehit ve şahit A-R saatlerinden. Ona göre de şehitlerimiz de şehitleri gören, döyüşen gözlerinize var olsun deyirəm. Biraz şehit aileleri danışanlar hamımız kövrəlik. Əslində mən sözü Zirve TV'nin rəhbəri Ərtiqə Xalqədin kızına verməliyəm. Onun göre o kövrəli məclisin adı havasını dəyişmək için gözəl müğənnimiz xanım Nika Yılmaz'a söz verək. Alqışlarınızla. Çok sağ olun, her birinizi salamlayıram, doğru bilen çok sağ olun. Çetindir benim şeyden sağ olun. Üst benim de iki kardeşim gayet idi. Allah şükür şehitlerin benim de bilirsin. Ben kendimden sağlayın size, herkesi karşısına da şey edin.
Əziz tədbir iştirakçıları, bu gün təşkilatçısı olduğum Qarabağ Azərbaycan adlı tədbirdə iştirakımıza görə şəhid anaları, müdafiə naziri ilə Emin müəllimə, Ramazan müəllimə, Seymur müəllimə və dostlarıma çox sağ olun deyirəm. Hər biriniz başda olmaqla özlərinə təşəkkürümü bildirirəm. Ulu öndər Heydər Əliyevin qurduğu nizamı Azərbaycan ordusu Ali Baş komandanımız İlham Əliyev cənablarının rəhbərliyi altında 30 ilə yaxın əsarətdə olan müqəddəs Qarabağ torpağının mahmur əsgərlərimizin qeyrətli oğullarının sayəsində işğaldan azad edildi. Vətən torpaqlarımızın azadlığı uğrunda canından, qanından keçən, həmçinin bu yolda əmək olan hər kəsin qarşısında baş əyirəm. Yaşasın Azərbaycan xalqı, Qarabağ Azərbaycan ölkəsi. Həqiqətən də mənim üçün xoşdur ki, bu analarımızın bir az da olsa könlünü oxşayabildi. Həqiqətən də deyirəm. Çox sağ olun dəvətimi qəbul etdiyinizə görə analar. Bir çox kanalların rəhbərləri buradadır. Kanal 21'in rehberi Ferhat Kuliye Kurdalı. Buyurun. Salam hər vaxtınız xeyir olsun. Hörmətli tədbir iştirakçıları, hər birinizi salamlayıram. Vaxtınız xeyir olsun. Hörmətli tədbir iştirakçıları, hər birinizi salamlayıram. Başda olmaq şərti ilə hoş gördük hər birinizi. Mənə söz verdiyinizə görə təşəkkür edirəm hər birinizə, var olasın. Bugünlərin bildiyiniz kimi 44 günlük vətən müharibəsində misli görünməmiş, dünyada misli görünməmiş Azərbaycan ordusu tarixi iz qoyur. Təbii ki, müharibə şəhidsiz, qazisiz ola bilməz. Bu günlərim vətən uğrunda bütün şəhid olan şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə uzun ömür, can sağlığı. İnşallah bugündən sonra onlar gələcək həyatında bir də bu təhlükəli anları yaşamasınlar. Mən bu günlərim burada hərbiçiləri görürəm. Həqiqətən qürurlandım. Çünki mənim qardaşım da, iki qardaşım da hal-hazırda bu kollektivdə işləyib. Biri hamımızdakı tanıyarsınız, Quliyev bəyəli. Quliyev əkdən mən həqiqətən qürurdurum. Təşəkkür edirəm hər birinizə, var olasınız, minnətdarıq. Biz də bir mətbuatçısı olaraq bütün burada olan hərbiçi qardaşlarımıza xoşbəxtlik arzulayırıq. Təşəkkür edirəm. Thank you.